tənin tən altasındayıq ona görə də sosial şəbəkə fəalı, influencer demək oqun, dikənlatmacıların müşayyəti ilə bu mövzuların üzərində fikir səyrinə çıxmaq vaxtıdır. Bizim paşif. Azərbaycanın sosial şəbəkə istifadəçilərinin paşinyahna xoş münasibəti nə dərəcədə adekvatdır? Ermənistanda hökuməti dəyişməyə, növbədən kənar seçki əslində nəyi dəyişmək üçün idi və məqsədə çatıldı mı? Sosial şəbəkə məsuliyyəti nədir və vətəndaşda hansı şəkildə olmalıdır? Nikol Varçapet. İşimiz var da. Ermənistandakı parlament seçkisə hədəfəsində və ondan sonra sosial şəbəkənin Azərbaycan segmentində maraqlı bir Nikolmania dalğası müşahidə olundu. Bunu başa düşmək də, ola bər düşməmək də Nikolmaniyanın 2 təzahür forması var. Bir qism həqiqətən hesab eləyir ki, Paşinyanın yürütdüyü siyasət bizim də marağımıza uyğundur və bizə Ermənistanın başında məhz onu kimi birinin durması lazımdır. Bu açığı maraqlı yanaşmadır və müzakirə etmək olar. Koçaryan kimi yaramazdansa, Qarabağı qaytarmağımız üçün bizə səbəblər verən Paşinyana azərkeçlik etməyin nə ipisdi ki? Özü də seçki vaxtı hara gedirdisə, əlində rumko olurdu bizim adamdı. O da var. Amma bu da var ki, radikal meylli kəsim və anti-Azərbaycan şəbəkəsinin təsirinə düşənlər gülməli də olsa Paşinyanın az qala qərpəras demokrat obrazını yaradıblar. Elə bir müharibədən əvvəlki aylarda özünün diktator mahiyyətini getdikcə daha çox aşkara çıxaran adam Paşinyan deyilmiş. Bu mənada mən hətta deyərdim 44 gündük müharibə Ermənilərin qanının arasına girmişdi. Əgər müharibə və məğlubiyyət olmasaydı, Paşinyan indiyə qədər yəqin ki hakimiyyətini xeyli möhkəmləndirəcəy və özünə qarşı olan müxalifətin başını əzəc idi. Kaçareyan indi çox guman hansısa səhibsxanada çörəkdən təsbeh düzəldirdi. Əgər müharibə olmasaydı, Paşinyanın demokratlığı da, liberallığı da, islahatçılığı da məşhur Lətifədəki ifadə ilə desək, indiyə demokratmu qalar ifadəsi ilə təsvir olunacaqdı. Dedim axı Nikol Varşapet Paşinyan ölkəsini Rusiyadan qutarıb Avropaya inteqrasiya etdirən əsl islahçı demokratdır. Görmədiniz necə seçki keçirdi, müxalifət parlamentə də düşdü. Əvvəla Ermənistanın bir qədər qəribə siyasi sistemini nəzərə alsaq, müxalifətin parlamentə düşməməyi mümkün değildi. İkincisi O müxalifətin əsasən Qarabağ klanından ibarət olması bizi ciddi şəkildə düşünməyə vadar etməlidir. O parlament müxalifəti olmaqdan çox Paşinyanın başının üstündə asılan bir Damokl qılıncıdır. Bir siyasi qüvvənin başının üstündən digərini bu sayaq asmağı Qərb və başqaları da elə şəkildə həyata keçirirlər ki, biz kənardan baxanda onu demokratiya kimi gördüyük. Yəni bu paşinyanın qanunsevərlliyindən, ali siyasi dəyərlərə sadiqliyindən yox, oyun qaydalarını qəbul etməyindən irəli gəlirdi. O hakimiyyətdə qalmalı idi və qaldı da, amma bir şərtlə. Növbədənkənar seçki əslində məhz həmin şərti təmin etmək üçün keçirilmişdi. Hər şey bitəndən sonra duman dağıldı və aid oldu ki, bu məqamı, yəni növbədən kənar seçkilərin nə üçün keçirildiyini biz düzgün başa düşməmişdik. Azadınla danış. Biz bloqerlər hər şeyi əla başa düşürdük. E, yox, çağıllıq eləmə. Paşinyanın növbədən kənar seçkiyə niyə getdiyini biz elə siz də ona görə düzgün başa düşməmişdik ki, demokratiya oyunu həddindən artıq böyük ustalıqla oynanıldı. Bəzən bu oyunları başa düşmək üçün onların qutarmasını gözləmək və sonunu görmək lazım gəlir. İndi isə hər şey aydındır. Bu seçki Paşinyanı baş nazir eləmək üçün keçirilməmişdi. O zaten baş nazir idi və hakimiyyətinə ciddi bir təhdid də görünmürdü. Öz də açıq deyirdi ki, istifa verməyəcək. Amma birdən hansısa artı sancdısa fikrini qəfil dəyişdi. Gəlin e, siyasi zaman oxunun həmin diapazonunda baş verən hadisələri bir də yadasaldaq, sonra hər şey aydın olacaq. Ermənistanda növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı müzakirələr yanvar ayında başlamışdı. Amma Paşinyan buna qarşı çıxırdı. Fevralın 26-sında Yerevanın mərkəzi meydanında keçirilən mitinqdə baş nazir özünün istifası ilə bağlı tələblərə toxunaraq aksiya iştirakçılarından soruşmuşdur. Siz növbədən kənar parlament seçkisinin keçirilməsini istəyirsinizmi? cavabında kütlə voç deyə vurğulamışdı. Yəni yox. Və salam başa düşən məsələnin nöqtəsini qoymuşdu. Mən sizin istəyinizi nəzərə alaraq növbədən kənar seçki məsələsini gündəmdən çıxarıram. Bir də xatırladaq ki, bu hadisə fevralın 26-sında olub, cəmi 4 ay əvvəl. Ardınca mənim addımın fraksiyası növbədən kənar seçkinin keçirilməsi məsələsini parlamentin də gündəmindən çıxardı. Fəqət bundan düz bir ay sonra Martın 28-də Armavir sakinləri ilə görüşündə Paşinyan ilk dəfə elan etdi ki, növbədən kənar seçkilərin keçirilməsi məqsədi ilə apreldə istəfaya gedəcək. Həmin o bir ayda nə baş vermişdi? Bəlkə müxalifət xeyli güclənmiş, nəzarətdən çıxan böyük kütləvi mitinqlər keçirilmişdi. Xeyr, tam əksinə. Birləşmiş müxalifət getdikcə zəifləməkdə idi. Elə isə Paşinyanın bir ayə fikrini dəyişməyə və növbədən kənar seçkiyə razılaşmağa nəvədar etmişdi. Cavab sadə olduğu qədər də mürəkkəbdir. Oyun qaydaları. Bəli, Paşinyanın növbədən kənar seçkiyə getməyi onu yüksək demokratik meyarallara uyğun keçirmək kimi bir niyyəti yox idi. Heç vaxt da olmayıb. Növbədən kənar keçirilən isə baş nazir seçkisidir. Parlamentin müxalifətinin seçkisidir və Vavayevicin vaxtı ilə devirdiyi Qaraqax klanını gətirib məcliste oturtmaq üçün təşkil olunmuşdu. Məqsədə də çatıldı. Hər şey necə olmalı idisə, o cür də oldu. Paşinyan 10 Noyabr sazişini sona qədər icra etməli olan şəxsdir. Bu onun belinə yüklənmiş çarmıxıdır və son anlaşmadır. O səbəbdən vəzifəsində qalmalı idi və qaldı. Amma bu zaman ona nəzarət etmək istəyənlərə əvvəlki parlamentə əl vermirdi. Və orada daha sərt, daha dişli bir müxalifət yaxud daha güclü bir təsir rıçağı yerləşdirilməli idi. Seçki bunun üçün keçirildi və başının yanında həmin nəzarət mexanizmi təmin olundu. Sən ingilis dilini bilirsən də, hə? Belə də çulumu sudan çıxardıram. Bilirsən niyə soruşdum? İngilis dilində passive voice var, e? Bizim dilində də var da, məçhul növ. Ay sağ ol. Niye məcəl növdə danışırsan? İstəyirdilər, keçirdilər, oynadılar, seçdirdilər. Kim istədi, kim keçirdi, kim oynayır, kim seçdirdi? Açıq danışdı, nədir? Qorxursan? Hə, başa düşdüm. Hə, Hər dəsa haqlısan, amma siyasət elə sahədə ki, çox vaxt barmağı bir unvana tuşlaya bilmirsən. Məsələn, deyə bilməsən ki, Kremlin belə istədi. Çünki bunu Kremlin tək başına eləmir bir neçə güc mərkəzində maraqladı. Bir nöqtədə tarazlaşanda həmin nöqtə hansı ssenarinin üzərində yerləşisə, o da həyata keçirilir. Yenə də məhzul növ. Kim keçirir? Mən bu yaxınlarda bir kitab oxumuşdum. Orda deyiliyirdi ki, dünyadakı bütün işləri arxontlar düzüb-qoşurlar. Arxontlar, əh, yəni bizim dildə buna ənkələr deyillər. Yəni Ermənistanda baş verənləri də Olar idarə edir. Olsun Ənkələr. <laughs> Deməli, Ənkələrə lazım idi ki, Paşinyan vəzifəsində qalsın, sadəcə daha çox nəzarət edilə bilən və ipə sapa yatımlı olsun. Bunun üçün də parlamenti və ordudakı müxalifəti dəyişdilər. Seçki əslində bu məqsədlə keçirilmişdi. Rəsmi iddia olduğu kimi hakimiyyət böhranını aradan qaldırmaq üçün yox. Məqsəd İrəvanda ki mitinqləri dayandırmaq olsa, bunun üçün həmin o, Ənkələrin bir kəlməsi yetərdi. Növbədən kənarda seçkiyə getməyə ehtiyac yox idi. Həm səndən də versiyalar çıxır. E. Etiraf edim ki, maraqlıdır. Amma axı cemaət də paşın yanına səs vermişdi. Ənkələr gəlib seçməmişdilər ki. Deməli cemaət paşi sevir. Bunu necə elə izah edəcəksən? Məsəl ondadı ki, Ermənistanda baş verən hər mənada qəribə seçki idi. O cümlədən də elektoratın kimə səs verməsi baxımından. Çünki həmin səs mənfi şaradəli idi. Paşinyana verilən səsələr Kaçariyana olan nifrətin təsirindən doğulmuşdu. Eyni zamanda Kaçariyanı ikinci yerə çıxaran da kapitulyant Paşinyana olan etirazın maddiləşməsi idi. Yəni nə Paşinyan topladığı səslədi Paşinyan olduğuna, nə də Kaçariyan aldığı etimadı Kaçariyan olduğuna görə qazanmışdı. Paşinyanın qələbəsinə görə Kasaryananın kasalayan ikinci yerdə qazanıb parlamentə düşdüyünə görə Paşinyana minnətdar olmalıdır. Onların arasında belə bir qəribə simbioz münasibət formalaşmışdı. Bu daha çox işin psixoloji tərəfidir. Son dərəcə vacib olan başqa iki məqam da var. Ümumiyyətlə, dünyada çox nadir nümunələr tapmaq olar ki, hansısa lider müharibəni biabürçü şəkildə uzandıqdan sonra da seçkidə böyük üstünlüklə qalib gəlsin. Ona görə də Vərvelədən ya zəlzələdən aslı olmayaraq Nikol Paşinyanın bunu bacarmasının müxtəlif aspektlərdən şərh etmək lazımdır. Ermənistanın mediyası bu vacib sualın üzərindən şübhəli bir susqunluqla keçməyi üstün tutur. Necə ola bilər ki, dünən hamının kapitulyant dediyi şəxs seçkidə böyük fərqlə qalib gəldir və bu gün artıq təkbaşına hökumət formalaşdırır? Səbəb təkcə həmin ölkədə normal analitik mərkəzin, sosialoji xidmətin olmaması deyil. Görünür bu sualın cavabı Ermənlər üçün son dərəcə xoşa gəlməz reallığı ortaya çıxardığından özlərinə xas hiyləgərliklə yan keçməyi üstün tutubladılar. Mən deyim də, Ermənlilər Rusiyadan beziblər. Nə var e, Rusiyada? Avropa inteqrasiya olmaq istəyirlər Avropaya. Bir tərəfdən, hə, Paşinyanın aldığı səslər həm də Rusiyaya qarşı çıxanların və ölkənin şimal vektorundan uzaqlaşmasını istəyənlərin seçmidir. Onları Rusiyanın adamı, Putin'in dostu kimi stereotipik obraza malik olan Kaçaryana əks qütb olaraq səslərini Paşinyana yönəldiblər. Bunu ənənəvi erməni nankorluğu da saymaq olar və onunla özləşdiyinə görə Rusiyaya əsla təəccüblənməməli idi. Ermənilər müharibənin dayandırılmasında vasitəçiliyinə görə Rusiyaya minnətdar olmaqdansa, onların yerinə vuruşmadığı üçün nifrət etməyi üstün tutdular və bu nifrət ölkənin yönünü qərbə tərəf çevirən Paşinyana verilən səslərdə də özünü göstərib. Paşinyanın Səcsi hədəfəsində Fransa səfəri onun gələcək geosiyasi orientasiyasına aid açıq-aşkar mesaj idi və bu mesaj işlədi. İkinci məqam isə Erməni ideologiyasının ifşa edilməsi baxımından son dərəcə əhəmilidir. Paşinyanın böyük fərqlə qələbəsi onu göstərir ki, nə demələrindən aslı olmayaraq, Ermənlər Qarabağı özlərinin ki, saymırlar və işğal etdikləri torpaqlar əllərindən çıxdığına görə qəzəbli deyillər. Əks halda Ölkəni 44 günə biabürçü məğlubiyyətə uğradan şəxsə heç vaxt bu qədər səs verməzdilər. Sübut olundu ki, Erməni zəhməti üçün revanş götürmək, Qarabağı qaytarmaq yox, normal gün düzəranın qurulması daha əhəmiyyətlidir. Əks halda qismən də olsa revanş vəd ediləni Kaçarayana etimad göstərdilərdi. Amma Paşinyana biz də kömək elədik də, 15 nəfər təxribatçını qaytarmaqla Bəli, səs verməyə bir neçə gün qalmış Azərbaycanın 15 erməni təxribatçını Ağdamın mina xəritələri ilə dəyişməsi də paşinyana xal qazandırmışdı. Amma o əvəzində qeyri-dəqiq xəritələri verməklə göstərdi ki, ermənninin diktatoruna da lənət, demokratna da demokrat kimi görünməyə çalışanına da. Biz əslində bundan danışmalı idik. Twitterdə, Facebookda, TikTokda Xarici dillərdə öz dilimizdə bacardığımız bütün ifadə vasitələri ilə Erməni ləyaqətsizliyini ifşa etmək elədi. Öz də məsələni düzgün qoymaqlar. Burada söhbət alıb aldatmaqdan getmir. Maşın bazarında çeşka söhbəti eləmirik ki, kimsə kimisə aldatsın. Əgər söhbət ağdandan gedirsə, misal mütləq çeşka olmalı idi də. Ayrıc üzün mümkün değildi. Yəni hökumət rəhbəri bazar fırıldaqçısı səviyyəsinə enməməlidir. Söhbət bir dövlətin özünə, imzasına, vədininə qoyduğu hörmətdən, qiymətdən gedir. Və məhz bunu dünyanın qarşısında ifşa eləmək lazım idi, lazımdı. Amma həmin əsnada biz sosial şəbəkədə iki mövzuda qızğın diskussiya apardıq. Vandamın gəlini və Fulyanın haqqında çəkiləcək film. Nəsə söhbətin dönüşü xoşuma gəlmir ha. Nədir? İndi fikrimizi bildirməyək ki, hansızsa jurnalistin xoşuna gəlmir, e, gəl məsələyə belə yanaşaq. Ümumiyyətlə niyə insanlar sosial şəbəkədə nəsə yazırlar? Dad mənada fərdi baxımdan bu eksistensial motivdir. Mən də varam. Okay, etirazımız yoxdur. Sən də varsansasa paylaş yaşamından, yediyin suşidən, içdiyin moxitodan, şair demişkən ruhun ehtiyacından, qardaşından, bacından, yəni yaşamını ətrafınla bölüş. Sosial şəbəkə yeni yarananda zaten məqsəd buydu. Amma sən diddi ictimai-siyasi mövzulara girişsənsə, burada artıq bir məsuliyyətlə yüklənilsən. Həm cəmiyyətin, həm də dövlətin qarşısında həm mənəvi, həm də hüquqi məsuliyyətlə. Məsəl üçün sosial şəbəkədə fuliya mözusunun o aspektdə və o tərzdə müzakirə ediləndə kimsə düşünürdümü ki, bu qardaş ölkənin jurnalistlərində Azərbaycanla bağlı hansı fikirləri, hissləri yarada bilər? Yox. Onların işi ancaq bal çaləyinə özünün bir qaşıq sirkəsini tökməkdən ibarətdir. Acınacaqlısı odur ki, peşəkər mediaya etifaz olaraq sosial şəbəkəyə üz tutanlar, orada informasiya fırıldaqçılarının və xəbər şarlatanlarının ən yaxşı halda dilettantlardan müştərisinə çevrilirlər. Bu ona oxşur ki, evdə yulaf yarmasını dadsız sayıb yemək istəməyən uşaq, qaşıb küçədə narkotika alvericilərinin müştərisinə çevrilir. Ən epress informasiya sferasında da baş verir. Onda siz zəhmət çəkin, həmin o yulaf yarmasını dadlı bişirin ki, uşaq da küçəyə qaçmasın da. Bəli, yulaf yarması ləzzətli olmalıdır. Bunu heç kim damıl və o istiqamətdə çox çalışılmalıdı, çalışmalıyıq, çalışılırıq. Amma hələ ki leqal məlumat qidası lazım olan dərəcədə ləzzətli alınmırsa və Yeri gəlmişdən yəqin ki, heç vaxt da qeyri-leqal informasiyalar qədər ləzzətli olmayacaq. Bu başqa məsələdir. Bax, bu heç kimin gedib informasiya narkotiklərinə quruşmasına əsas vermir. Hər şey öz yerinə alacaq. Sadəcə səbirli və möhkəm olmaq lazımdır. Səbirli və möhkəm olun.